Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Çeçenistan rəhbəri Ramzan Kadırov Ukrayna Prezidenti Vladimir Zelenskiyə müraciət edərək Ukrayna lideri dialoqa hazır olduğu təqdirdə Rusiya Prezidenti Vladimir Putin ilə görüş təşkil etməyi təklif edib. Gündəm az bildirir ki, Kadırov bu barədə özünün Telegram kanalında yazıb. Zelenskiyə əgər Polşaya geçsən, o zaman zindana salınan və sonunda müttəhimlər kürsüsündə vətəninə qayıdan Gürcüstanın keçmiş Prezidenti Mikhail Saakashvilinin taliyi ilə üzləşəcəksən. Əgər sən Rusiyaya güvənirsinizsə və dialoqa hazırsınızsa, onda mən sizinlə yolun yarısında görüşməyə və şəxsən Rusiya Prezidenti Putindən xahiş etməyə hazıram ki, sizə sığınacaq versin və simanızı qorusun. Kadırov belə sövdələşmə təklif edib. O, Zelenskidən onunla əlaqə saxlamağa xahiş edib və Putinlə ümumi dil tapmağa görüş təşkil etməyə kömək edəcəyinə söz verib. Kadırov eyni zamanda bəyan edib ki, Ukrayna Prezidentinin səlahiyyətləri 2014-cü ildə dövlət başçısı postundan devrilmiş Viktor Yanukoviçə ötürməlidir. Bəli, sən istedadlı insansan, yaxşı aktyorsan, amma siyasətçi deyilsən. İndi isə sənin çiyinlərində həll edə bilməyəcəyiniz problemlər yükü var. Çox gec olmadan mənə müraciət edin və gələcəyiniz haqqında danışaq. Mən şəxsən bunu deyirəm. Ən qısa zamanda qərar verin, Kadırov müraciətini belə yekunlaşdırıb. Çeçenistanın rəhbəri bundan əvvəl də Zelenskiyə hakimiyyəti Yanukoviçə təhvil verməyi təklif edib.